Hamıya salamlar, bugün sizlere yeni bir kanal necə açılır onu göstereceğim. Birinci YouTube ayarlarına giririk. Burada tüm kanallarınızı görüntüləyin ve yeni bir kanal oluşturuna basırıq. Yeni bir kanal oluşturuna basırıq. Bir ad koyurum. Mesela Refa Veslog. Kateqori seçin. Eğer burada biri deyilsə və hansı varsa öz üçün sana təkləncə və spor seçirəm. Burada sayfa şartlarına baxırıq. Oxuyandan sonra burada quş qoyuruq, bitdiyini basırıq. Və yeni kanalımız açılır. Baxdığınız üçün təşəkkürlər. Əgər videonu xoşladınızsa, like-a basmağı unutmayın. Sağ olun.